Qazi bəy şəhid ailələrinin yanında olduğuma görə o qədər qeybətlər eşitmişəm ki. Hürmək qeybət karların həmişə peşəsidir. Mən onlara qazi gözlə baxmıram. Mən də bunları götürmürəm, biz vecimə deyirik. Mən qızım 10 yaşı var, maşın sürür. Zəh gəldi, Daxili İşlər Nazirliyinə. Meyveyə dəyməyin. A few moments later. Bəli, mən elə şeyləri çox eşitmişəm, hətta yazılar da görmüşəm. Hətta özüm olmayanda da bəzi o masa ətrafında olan tanışlar deyək, dostlar deməyək, tanışlar həmişə elə qeybət söhbət eləyiblər ki, arxamdan ki, Kamil özünü göstərmək üçün eləyir, göstərik üçün eləyir, nə bilim, nə digər belə şeylər. Mən elə şəxslərin sözlərinin söhbətləri əhəmiyyət vermirəm. Əhəmiyyət vermirəm, verməyəcəm də. Amma o qədər eşitmişəm, elə bir insanlar arxamdan danışan insanlar ki, bu mənim yardımlarıma görə, qazi və şəhid ailələrinin yanında olduğuma görə o qədər qeybətlər eşitmişəm ki, həmən, amma o insanlar üzbəyüz gələndə məndən elə davranırlar ki, elə bir ki, heç vaxt bunlar mənim haqqımda pis fikirdə olmayıblar. Əsıldır ki, üzbəyüz gələndə mənə bir söz deyə bilmirlər, yaxud da ki, o arxanla danışdıqların dillərinə gətirə bilmirlər üzbəyüzdə. Əsas odur, onu bacarmırlar. Arxayla danışmaq, üzr istəmə ifadəmə görə, hürmək qeybətkarların həmişə peşəsidir. Mən elə insanlara fikir vermirəm, öz yoluma davam edirəm. Yəni, bacardığım qədər qazi qardaşlarımın və şəhid ailələrinin yanında olmağa çalışıram. Amma hal-hazırda demək olar ki, mən 99% bütün o müharibə vaxtında gördüyünüz yardımlar heç o tamamilə dayanıb. Ondan sonraki, məsəl üçün, mən mindən çox şəhidimizin ailəsinə baş çəkdim. Qazi qardaşlarımızı tədbirlərdə və digər məqsəd yönlü, yaxşı məqsəd yönlü dəstək oldum. İndi artıq çəkilmişəm, hər bir şey bir kənara qoymuşam, çəkilmişəm öz yuvama, yəni işimə, gücümə, öz həyatımı yaşamağa artıq davam edirəm. Lazım olanda da şəhid ailələrinin, qazilərinin yanında oluruq. Tədbirlərdə və yaxud da digər və s. nəsə bir tədbir olanda onlarla bərabər keçirdirik, baş çəkirik, otururuq. Öz hörmətimdən istifadə elədim, həm də ki, öz zalımdan istifadə elədim. Zalıma yığırdım o yardımları, hər bir şey buradan gedirdi, həm pandemiya vaxtında, həm müharibənin qızğın vaxtında. Mənim bu zalımda da bir 5-6 dənə otaqlar var. Mən otaqları da qazi qardaşlarım üçün yatmaq üçün də şərait yaratmışdım orada. Rayondan gəlirdilər, qalmaqları yerləri olmurdu, yəni o vaxtı müharibədən sonra. Ağrıyırdı canları, bədənləri ağrıyırdı. Eləsi vardı, parkda yatırdı, gecəliyirdi və mən onları eşidəndə gedirdim oradan, götürürdüm, gətirirdim bura zalda. Burada yorğan döşə hər şərait yaratmışdım ki, onlar qalsınlar, yatsınlar rahat. 10 min deyək qazimiz var bizim, 2-ci Qarabağ döyüşündə. Mən, məsəl üçün, mənim ətrafımda daim oturub durduğum 5-6 dənə qazi dostlarım var. Camal Dalxasov, Amindir Musayev, Abdulladır. Zamanın iki ayağı yoxdur, bilirsiniz. Abdullah da, Abdullahın iki ayağı yoxdur. Həsən də, Həsənin iki ayağı yoxdur. Natiqdir, Natiqin iki ayağı yoxdur. Sonra deyim sizə, bir neçəsi Ramizdir, Ramizin bir ayağı yoxdur. Və digər bir 5-6 ətrafımda qazində adların çəkmədimsə, qardaşlarım üzrü bilsinlər. Yəni, var ətrafımda. Onlar, mən onlara qazi gözü ilə baxmıram da artıq. Mən onlara dost gözü ilə baxıram. Yəni, bir yerdə hamı öz dostu ilə şəkil paylaşmır. Bir əylənməyə gedəndə, rayona gedəndə və yaxud arasa. Mən də onlarla dost kimi şəkil paylaşıram və hamı deyir ki, bunlardan başqa qazi yoxdur. Niyə mən ona qazi kimi baxmıram artıq? Qazidir, bəli, adı üstündə qazidir. Camal qazi qardaşımız, iki ayağı yoxdur. Çox vaxtlara gedirəmsə, Aminlə, Camalına gedirəm. Rayona da gedəndə, adi şəhərdə restoranlarda da oturanda onlarla bərabər gedirəm, çörək yiyirəm, şən vaxt keçirdirəm. Və bu vaxtımızı da mən video çəkirəm, paylaşıram ki, yəni mən dostlarımla vaxt keçirdirəm. Bu da bəzi insanlarda qıcıq yaradır. Niyə yaradır? Deyirlər ki, bunlardan başqa qazi yoxdur. Qardaş, mən ətrafıma, və yaxud da ay bacı, ay qardaş, mən ətrafıma 4 dənə, 5 dənə qazi çəkmişəm. Mən onlar mənim dostlarımdır. Nə olar ki, sənin atanda, sənin qardaşında, sənin özündə 2 dənə qazini çək yanına, apar yedizdir, içsizdir, gəzdir, vaxt keçirdir onlarla.
Sırf həmişə Kamil bunları çəkir. Mən bunları qazi kimi çəkmirəm. Mən bunları dostum kimi çəkirəm. Artıq biz dostuq. Müharibəyə görə tanış olduq. Artıq biz dostluq edirik, yoldaşlıq edirik. Maraqlı vaxt keçirdirik. Bu da insanların o dediyi sözlər var. Bunlardan başqa qazi yoxdur. Mən onları qınamıram da. Onların yaddaşı və yaxud da ki, onların düşüncəsi ora kimidir. Hamısı qınamağı tez bacarırlar. Amma mənim elədiyimi eləyə bilmirlər. Eləyə bilmirlər deyərək başlayırlar sonra qınamağa və paxıllıq çəkməyə. Mən də bunları götürmürəm, heç vecimə deyil. İnanın Allah'a, vecimə deyil. Yəni, mən necə bilirəm eləncinə də hərəkət edirəm. Çünki elədiyim hərəkət haqq yoludur, dostluq yoludur, qardaşlıq yoludur və öz yoluma davam edirəm. Onların sözləri mənim vecimə deyil. Çox adam evladını üfkə-üfkəyə böyüdür ki, uşağımın birdən barmağına nəsə olar, ay yıxılar, dizəzilər, sirilər və qolu sınar, qıçı sınar. Özəl oğlan uşağı eləncəyində, qız uşağını ümumiyyətlə, təbii ki, Azərbaycan olaraq biz qızı xanım xatın böyütməliyik də. Məlum məsələ, mentalitetimizdən irəli gələn və öz, nətər deyim, daxilimizdən, babamızdan və yaxud da digər nələrdən seyrəli gələr bizim xasiyyətimiz, qeyrətimiz, şərəfimizdir bunlardan bir tərəfdən. Onu qeyd edeyim ki, mən qızımı üfləyə-üfləyə böyütmürəm. Mən qızımı göz açıq böyüdürəm. Mən qızımı oğlan kimi böyüdürəm ki, məsələn, onun 10 yaşı var, mənim qızım 10 yaşında at sürür. Profesional at sürür. Görürsünüz deyək, necə deyirsiniz onu bir dəfə. Mənim qızım 10 yaşı var, üzür. Mənim qızım 10 yaşı var, maşın sürür. Yəni, bu uşaq 10 yaşı var, heyvanların içindədir. Heyvanları sevir, onlarla gəzir, onlarla vaxt keçirdir. Yəni, mən uşağımı mərhəmətli böyütmək istəyirəm, göz açıq böyütmək istəyirəm. Qaldı ki, maşın sürməyinə, bəli, bilirəm ki, qayda pozuntusudur. Yəni, mən bilirəm onu və ona görə də mənə zəng gəldi Daxili İşlər Nazirliyindən ki, Kamil bəy, beləncini eləməyin düzgün deyil də, yəni siz göz önündə olan insansınız, sizin hərəkətləriniz cəmiyyət içində cavanlara, valideynlərə nümunədir. Yəni, mən belə söhbət elədilər, dedim, bəli, düz deyirsiniz, inşallah bir də eləməliyik. Eləsək də ölkədə eləməliyik, ölkədən kənarda eləyək. Valideyn üçün o maraqlıdır da, övladının bir qeyradi bir işi bir bazaranda nəhsədə deyirsən ki, ayda bunu dostlarımla bölüşüm, bunu WhatsApp-da bölüşüm və yaxud da harada sosial şəbəkədə bölüşüm. Qızımın deyilə maşın sürməyə mənim üçün üzr istəyirəm, belə ləzzət elədi də, bir ata kimi qurur duydum ki, hə, əlbəttə istəyərdim mənim qızım böyəndə hakim olsun, mənim qızım həkim olsun, sabahda uşaq olsun. İndi maşallah ingilis dilin bilir təmiz, rus dilin bilir təmiz. Uşağı sabahda böyütməyə çalışırıq, valideyn olaraq. Allah sağlıq versin bizə, mən övladımı böyüdüb boya başa çatdırım və o seçdiyi peşədə mən ona dəstək olum. Mən istəməklə deyil də belə hər bir şey. Uşaq da istəməlidir ki, ata da o yolda uşağına dəstək olmalıdır. Yəni, çalışıram ki, uşağımın istəklərinə dəstək olum. Cəmaat necə reaksiya veribsə, elə o da eyni reaksiyanı verdi. Dedi ki, çox naxaq, düzgün deyil elədi, həm qanun tərəfindən. Qanundan əlavə uşağın sağlamlığı tərəfindən. Dedim, bilirəm. Yəni, mən bunun bacarığına bələdəm, qabiliyyətinə bələdəm ki, bu uşaq bunu bacarır ki, ata bunu verib ona. Yəni, də hamı kimi etirazım bildirdi və sonradan təbii ki, hər şey qaydasında. Mən, anam da, qızım da oradaydı. Mən də orada olmağım lazımdır. Çünki ilk dəfə olaraq onun açıq havada bir 300-350 nəfərin qarşısında olan konsert idi və mən də təbii ki, dəstək olmalıyam, orada olmalıyam və orada da iştirak elədiyim qaydasında maraqlı keçdi və bundan sonra da uğurlar arzulayıram, arzulayıram ki, inşallah bundan da yaxşılar olsun, bundan da yaxşı konsertlər təşkil.